elədiyim bir yazı var. Şeyx Salih İbn Abdülaziz Sindinin, bizim şeyximiz də sənədlərdəndir. Onun gözəl axlaq barədə, ədəb barədə olan bir kitabçasıdır. Və orada əxlaq, ədəb barədə ayələri və hədisləri yığıb. Ərəbcələrini demədən Azərbaycanca sadəcə belə icazə verirsə xatırladım. Elhamdülillah, və salatu və salamu alə rasulillah. Əmmə bəd, birinci Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bu gözəl, bu kamil şəriəti məhz insanların həyatının hər bir nahiyəsi üçündür, hər bir tərəfi üçündür. Yəni, din, şəriət təkcə məscidlərdə, mədrəsələrdə və ya təkcə elm məclislərində və s. deyil. Bu din, bunu bilmək lazımdır ki, qardaşlar, hər yerdə sənləndir. Sən dinini qoyub bir yerə harasa gedə bilərsən və ya axlaqı qoyub bir yerə harasa gedə bilərsən, yox. Ona görə də hədislərdə də bayaq qardaşın dediyi də İttəqullaha heytumə kunt. İttəqillaha heytumə kunt. Allahdan harada olursansa ol qor. Yəni, biz harada oluruqsa olsaq, bu din bizi iləndir. Bir an bizdən ayrıla bilməz. Həmçinin əxlaq da. İndi qardaşın bayaq dediyi hədisdə deyir ki, və xaliqin nəsə bi xuluqin həsən. İnsanları gözəl əxlaqla müamilə elə, gözəl əxlaqla rəftar elə. Bu əxlaq, qardaşlar, bir dənə gözəl fayda var. Əxlaq səni üçün daim açıq qalan xeyir qapısıdır. Dən fikirləş, əxlaq səni üçün daim açıq qalan xeyir qapısıdır. Əxlaqla sən başqa adam əgər gecələri namazda, gündüzləri orucda keçirirsə, o dərəcəyə çatırsa, sən əxlaq səni üçün hazır qapıdır. Əxlaqı gözəl elə və sən də onun dərəcəsinə çatacaqsan. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, ən kamil iman, ən kamil imana sahib olan kəs, ən üstün əxlaqlı olan kəsdir. Ən kamil əxlaqa sahib olan kəs, imanı da ən kamildir. Təsəvvür elə. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bəzi hədisləri var ki, onları xatırlamaq istəyirəm. Onlardan biri odur ki, buyurur ki, mən yalnız salih əxlaqı tamamlamaq üçün göndərilmişəm. Yəni, əxlaq bizim şəriətin məqsədlərindəndir. Allah da bu dini niyə göndərib? Buna görə, buna görə, buna görə və onlardan da biri gözəl əxlaqı tamamlamaq üçün. Əgər müsəlman deyilsə, əgər mömin deyilsə, iman əhli deyilsə, gözəl əxlaq onda tamamlana bilməz. Və sonra başqa bir dəlil də odur ki, Allah Taala buyurur öz rəsulu barədə, Muhammed sallallahu aleyhi ve sellem barədə buyurur ki, həqiqətən sən əzəmətli əxlaq üzərindəsən. İnneke la'ala xuluqin azim. Həqiqətən sən əzəmətli əxlaq üzərindəsən. Və biz də Peyğəmbər sallallahu aleyhi ve sellem ümməti olaraq ona iqtida etməyə əmr olunmuşuq, ona özümüzü oxşatmağa oxşamışıq. O bizim ən böyük nümunəmizdir, gözəl bizə nümunədir və ona görə də biz nə etməliyik? Əxlaqımızı gözəlləşdirib onun yolunda olmalıyıq. Ondan başqa Ənəs radiyallahu anhunun rəvayət etdiyi hədisdə Ənəs radiyallahu anhu bilirsiniz Peyğəmbər sallallahu aleyhi və səlləmə xidmət edirdi və insanı öz evində olan, öz ona yaxın olan, ona xidmət edən insan bilir ki, əxlaqı necədir, dini necədir, imanı necədir. Ola bilər bayırda, küçədə və s. hamımız əxlaqlı görünək. Lakin o ki, evdə olanda artıq əgər əxlaqın değişirsə, o uca başqa məsələdir. Ona görə də Ənəs radiyallahu anhu buyurur ki, Allah Rasulü sallallahu aleyhi və səlləm insanlardan ən gözəl əxlaq sahibi idi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ən gözəl əxlaq sahibi idi və həmçinin bununla yanaşı, fikir verin, qardaş bayaq gözəl nöqtəyə toxundu ki, o dua eləyərdi, gözəl əxlaq istəyərdi Allahdan. Bununla bərabər, Allah Taala, baxın, Allah Taala onun üçün Qurani-Kərimdə şahidliyi eləyib.
qiyamətə qədər oxunacaq və hər kəs biləcək ki, ən gözəl əxlaq sahibi Peyğəmbər s.ə.v-dir. Quran buna şahiddir eləyir. Onun səhabələri buna şahiddir eləyir, ailəsi buna şahiddir eləyir. Hər bir çox hədisdə. Lakin bununla Peyğəmbər s.ə.v kifayətlənmir və özü də daim nə edir? Allah Taala'dan gözəl əxlaq istəyir və pis əxlaqdan Allah Taala'ya sığınır. Və necə ki, duada gəlir, deyir ki, məni ən gözəl əxlaqlara hidayət et, yönəlt, bunu səndən başqa edən olmaz və ən pis əxlaqları məndən uzaqlaşdır, bunu səndən başqa edən olmaz. Peyğəmbər s.ə.v-in duasıdır. Və sonra Peyğəmbər s.ə.v özünə ən sevimli olan insanlar, möminlər haqqında onları vəsf edərkən görün nə deyir. Deyir ki, sizdən mənə ən sevimli olanlarınız və qiyamət günü mənə ən yaxın olanlarınız, ən gözəl əxlaq sahibləri olanlarınızdır. Təsəvvürlə, sən əgər gözəl əxlaqa sahibsənsə, həm Peyğəmbər s.ə.v səni hamıdan çox sevir. Həm də qiyamət günü Peyğəmbər s.ə.v ən yaxın insanlardan olacaqsan. Bundan böyük xoşbəxtlik var, həm dünyada, həm də axirətdə. Ondan başqa, Peyğəmbərimiz s.ə.v buyurur ki, həqiqətən sizin ən xeyirliləriniz ən gözəl əxlaqı olanlardır. Yaxşılıq gözəl əxlaqdır. Yaxşılıq gözəl əxlaqdır. Və bu hədisləri oxuyandan sonra inşallah xülasə olaraq bir dənə xatırlayarıq, görək hansı fəzilətləri var bu gözəl əxlaqın. Adam oxuyanda subhanallah dəhşətə gəlir. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem görün nə buyurur? Deyir ki, qiyamət günü qulun tərəzisində gözəl əxlaqdan ağır şey yoxdur. Ən ağır şey gözəl əxlaq gələcək. Və başqa bir hədisdə isə Peyğəmbər sallallahu aleyhi və səlləmdən görün nə soruşurlar. Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşurlar ki, cənnətə salan, yəni insanın cənnətə girməyinə səbəb olan ən çox şey nədir? Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah təqvası və gözəl əxlaq. Təqva və gözəl əxlaq ən çox insanları cənnətə salan iki amildir. Başqa bir hədisdə bunu qardaş da xatırladı. Peyğəmbər s.ə.v buyurur ki, mən haqlı olsa belə, yəni düz olsa belə, mübahisəni tərk edənə cənnətin kənarında, zarafatca olsa belə yalanı tərk edənə cənnətin ortasında, əxlaqı gözəl olana isə cənnətin ən yuxarısında evinin olacağına zamin dururam. Əslində fikir versəz, qardaşlar, haqlı olan yerdə mübahisəni tərk eləyən də, həmçinin yalanı tərk eləyən də bunlar da əslində əxlaq sahibidir. Bunlar başqa şey deyil. Və hər bir üçündə də Peyğəmbər s.ə.v zamin durur sənə, çünki Allah da Allah sənə nə edəcək? Cənnətdə ev verəcək. Və üçüncüdə də deyir ki, gözəl əxlaq sahibi olana cənnətin ən üstündə, ən uca yerində ev veriləcək. Və əxlaq elə məsələdir ki, qardaşlar, müsəlmanlar daim ona haqq müsəlmanlar, yəni haqq möminlər, yəni imanını kamilləşdirən möminlər daim bu məsələyə nə edirlər? Diqqət yetirərdilər. Heç vaxt bunu ehmal eləməzdilər. Onların halı bizim kimi deyildi. Bizim əxlaq yadımıza düşür, ancaq kimsə bizə qarşı əxlaqsızlıq eləyəndə. Amma onlar hələ deyildilər. Onlar əxlaqa, hətta elmdən daha çox əxlaqa diqqət yetirirdilər. İndi o barədə bəzi rivayətlər gələcək. İndi Mücahid rahimahullah tabiinlərdən görün nə deyir. Deyir ki, Məxləd İbnül Hüseyn mənə belə dedi. Bu da alimlərdən olur. Bizim ədəbin çoxluğuna ehtiyacımız hədisin çoxluğuna, yəni çox hədis öyrənməyə olan ehtiyacımızdan daha şiddətlidir. Tabinlərin dövründə onlar elə hesab edirdilər ki, elm öyrənməkdən daha çox bizim ehtiyacımız ədəb öyrənməyədir, əxlaq öyrənməyədir. Ondan başqa fikir verin. İbn Sirin, rahimahullah, bu da tabinlərin böyüklərindən. Deyir ki, onlar, yəni sələflər, çünki tabin idi, böyük tabinlərdən gördüyü kəslər də, elm aldığı kəslər də Ali radiyallahu anh və s. sahabələr idi. Deyir, onlar
elm öyrəndikləri kimi əxlaq da öyrənərdilər. Yəni əxlaq elmlə bərabərdir. Elm öyrənirsənsə əxlaq da öyrənməlisən. Aydındır? Onları bir-birinə ayırmaq olmaz. Və başqa bir əsərdə İbrahim ibn Həbib ibn Əş-Şəhid belə deyib. Atam mənə dedi. Yəni Həbib, onun atası ona belə buyurub. Oğlum, fəqihlərin, alimlərin yanına get və onlardan öyrən, onların ədəbindən və axlaqından götür. Bu mənə hədisin çoxluğundan daha sevimlidir. Yəni atalar övladlarını göndərərdilər alimlərin yanına ki və tövsiyə eləyərdilər ki, ola bilərsən o qədər də çox elm götürə bilməyəsən, lakin birinci növbədə nəyinə? O alimlərdən əxlaqı götür. Əxlaq çox mühümdür, qardaşlar. Ondan başqa, biri deyir ki, alimlərdən rəvayət eləyir ki, Ruvaym adlı bir alim oğluna və ya bir müsəlman oğluna belə dedi. Ey oğlum, əməlini duz, ədəbini isə un et. Fikir verin, nə gözəl qiyasdır. Deyir ki, əməlini duz, ədəbini isə un et. Yəni, ədəbini o qədər çoxalt ki, onun nisbəti, unun duza nisbəti kimi olsun. Yəni, bir şey bişiriləndə undan. Duz nə qədər qatılır ona, un nə qədər qatılır ona. Aydındır. Təsəvvürlə deyir ki, yəni, əməlin eybi yox, duz kimi də olsa olar, lakin ədəbin un kimi olsun. O qədər çox olsun. Az salih əməllə birgə ədəbin çox olması, çox əməllə birgə az ədəbin olmasından daha yaxşıdır. Çünki, fikir verin, bayaq dediyim söz, sənin daimi sifətindir bu. Sən ya əxlaqlısan, ya da əxlaqın yəni, yaxşı deyil. Sən əxlaqlısansa, gözəl əxlaq sahibisənsə, daim ona görə sənə savab gəlir. Sən daim ibadətdəsən. O artıq sənə üçün əməldir. O artıq sənə üçün əməllərin ən yuxarısıdır. Aydındır. Ona görə də sənə daha xeyirlidir ki, sən ədəbin daha yaxşı olsun. Əməlin eybi yox, biraz az olsa da olar. Lakin əməlin çox olsun, özün əxlaqsız olasan, onda sənin əməllərinin sənə fayda verməyə bilər. Və yəni bunu xatırladandan sonra sizə qısa olaraq öz cəmaatımızın misalında bəzi əxlaqa olan, dair olan bəzi nəsihətləri özümüzə eləmək istəyirəm. Onlardan da gəlin baxaq ki, əxlaq, ədəb nədir? Yaxşı, bugün siz eşitdiniz nə qədər hədislər, nə qədər ayələr eşitdiniz və istəyirsiniz ki, əxlaqlı olasınız. Bayaq söz vermişdim ki, toxunacaq xülasə olaraq. Yəni, o əxlaqlı olmaq istəyirsiniz. Niyə görə? Çünki biz bayaq oxuduğumuz hədislərdən bildik ki, 1. İnsanların ən kamil imana sahibi olanı ən gözəl əxlaqı olandır. 2. Tərəzində ən ağır gələn əməl nədir? Gözəl əxlaqdır. 3-cüsü, Peyğəmbər sallallahu aleyhi və səlləm sənə zamin durub ki, sən gözəl əxlaq sahibi olacaqsansa, Allah da Allah sənə cənnətin ən uca yerində, təbəqəsində sənə ev verəcək. 4. Əxlaq Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin nə idi? Ayrılmaz sifəti idi. Ən gözəl, ən əzəmətli əxlaq Peyğəmbər sallallahu aleyhi və səlləm idi. 5. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm daim özü üçün Allahdan gözəl əxlaq istəmiş və pis əxlaqlardan da Allaha sığınmış idi. 6. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdu ki, dünyada və ya dünyada deməsək də olar. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin ən sevdiyi kəslər, ən çox sevdiyi kəslər nə idi? Yaxşı əxlaqı olan, gözəl əxlaqı olanlar idi. 7. Qiyamət günü Peyğəmbər sallallahu aleyhi və səlləmə ən yaxın olacaq insanlar da kimlər idi? Gözəl əxlaq sahibləri idi. 8. Nədir? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdu ki, gözəl əxlaqı olanın dərəcəsi yüksək olar, hətta gecələri namazda, gündüzləri orucda keçirən kəsin dərəcəsi kimi
onunla bir olar. Aydındır. Və 9 oldu deyəsən. 9. Bu da nə olacaq? Peyğəmbər sallallahu əleyhi və səlləm hədisindən götürürük ki, insanları cənnətə ən çox salan şey təqva və nədir? Gözəl əxlaqdır. Belə. 10-cu da qoy 10 olsun, tamamlayaq ki, alimlərin, sələflərin yolundan idi ki, nədir? Elm almamışdan öncə nə edirdilər? Əxlaqı, ədəbi öyrənərdilər və hətta bəzi rivayətlərdə gəlir ki, böyük imamların məclislərində, elm məclislərində əgər bir qism sırf hədis öyrənməyə, elm öyrənməyə gələrdisə, ondan 10 qat, 15 qat çox insan gələrdi. Nə üçün? Onun əxlaqından faydalanmaq üçün, gözəl əxlaq öyrənmək üçün və bu 10 dənə əxlaqın gözəl xüsusiyyətləridir ki, bu bizi vadar eləyir ki, əxlaqımıza fikir verək və əxlaqımızı gözəlləşdirək. Əxlaqımızı necə gözəlləşdirək? Qısa olaraq, birinci növbədə Allah Taala ilə əxlaqı gözəlləşdir. Allah Taala'ya qarşı gözəl əxlaqlı olmaq o deməkdir ki, Allah Taala'nın hüdudlarını gözlə. Onun sənə etdiyi əmrləri yerinə yetir, ona ibadət et və ona heç nəyə şərik qoşma və onun əmrlərini yerinə yetir və onun qadağalarından çəkin. Bu sənin Allaha qarşı olan əxlaqındır. Və Peyğəmbərimizə sallallahu əleyhi və səlləmə qarşı əxlaqlı ol. Onun sözünün, sünnəsinin qabağına öz sözü və öz rəyivi, hansısa bir insanların rəyini və ya ağlıvı qoyma. Peyğəmbər s.ə.v sizə nə əmr edərsə onu götürün və sizi nədən çəkindirərsə ondan çəkin. Üçüncü, kim nəyə qarşı əxlaqlı ol? Öz valideynlərinə qarşı əxlaqlı ol. Öz valideynlərin necə ki sənin əziyyətini çəkib, sənin balacalıqdan, səni böyüdüb, tərbiyə verib, sənin üzərində əziyyət çəkib, eləcə də sənə vacibdir ki, onlara qarşı gözəl əxlaqlı olasan. Və onlar elə bir yaşa gəlib çata bilərlər ki, onların sənə ehtiyacı olar. Onların Allahdan sonra da səndən başqa heç kəs olmaz. Yalnız sənə ehtiyacları olar. Və sən onlara qarşı yorulasan, özünü bezmiş kimi aparasan, onlara uf deyəsən, bu, sənin onlara qarşı ən böyük əxlaqsızlığın olar. Allah Taala da bunu bizə qadağan edir ki, valideynlərə uf belə deməyək. Dördüncü, sənin əmr sahiblərinə qarşı, sənin yaşadığın yerdə olan hakimlərə qarşı əxlaqlı ol. Bu da böyük, mühüm məsələdir. Qardaşlar, yadda saxlayın. Biz hakim mövzusunda, əhlüsünnənin hakimə qarşı olan mövqeyini danışanda, Allah qorusun, kiməsə nə yaltaqlıq eləyirik, kiməsə nəsə dünya malı istəyirik. Bunu bəzi qardaşlar başa düşmürlər, səhv başa düşürlər. Və mən bilirəm ki, qardaşların arasında bu mövzularda problemlər var. Elə bilməsinlər ki, biz onu bilmirik. Hamı gözəl bilir. Sadəcə biz insanı hansısa düşdüyü xataya görə batıranlardan, onu qovub-qovub dindən çıxardanlardan deyilik. Lakin əgər əqidədə, mənhəcdə insanın böyük xatası varsa və hakimə qarşı, müsəlman hakimə qarşı sözlə və ya hərəkətlə, əllə çıxmaq insanı əhlüsünnə dairəsindən çıxaran bir əməldir. Və ona görə də bu şeyə də fikir vermək lazım. Hakimlərə qarşı da əxlaqlı olmalsan. Hakim nə qədər ki müsəlmandır, ona qarşı nə əlinlə çıxa bilməzsən. Onlara qarşı nümayişlərə çıxa bilməzsən, onlara qarşı sözlə çıxa bilməzsən, insanların gözündən hakimin heybətini, hakimin izzətini sala bilməzsən, hakim nə qədər günahkar, hakim nə qədər zalim olsa belə, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bizə bunu qadağan edib və hətta deyib ki, "Va in darabə zahrakə və axədə mələk." Hətta sənin beylivi vurub, malı əlindən alsa belə, nədir? Hakimə qarşı çıxma. Bunu biz demirik, qardaşlar. Əgər kim bu barədə şübhəsi varsa, kimsə pis zənn eləyirsə ki, bu danışır, nəsə istəyir, bu danışır, nədənsə qorxur, onda gəlin, Quran və sünnəni qoyaq qabağımıza, ayə və hədislərə fikir verək, tərcümə eləyək, oturaq, oxuyaq, görək. İslam dinində, Quran və sünnədə hakimlərə qarşı, müsəlman hakimə, hətta zalim olsa belə, çıxmağa, xuruc eləməyə, istəyir sözlə, istəyir əllə, icazə verən bir dənə dəlil varsa, onda o deyəndir.
aydındır, yoxdur. Və ondan əlavə, yəni bu mövzu əslində mənim çoxdan danışmaq istədiyim mövzudur. Ona görə başınız ağramasın, yəni yorulmayın. Sadəcə bu məsələlərə yəni mütləq yəni toxunmaq lazımdır. Və Əhlüsünnə və Cəmaanın əqidəsi qardaşlar, əqidə məsələsidir bu. Əqidə. Necə ki səhabələrə qarşı bizim əqidəmiz var. Hə? Necə ki məsələn tövhid barədə əqidəmiz var. Necə ki iman barədə əqidəmiz. Bunu bilməyən getsin kimdən istəyir soruşsun. Əqidə fəsillər var da. Daim öyrənəndə kitablarda fəsillərdir. İndiki vaxtdan yox, o vaxtın alimlərinin yazdığı kitablardan. Onlardan da bir fəsil nədir? Hakimə qarşı münasibət. Hakim, yəni müsəlman hakimə qarşı çıxmamaq. Bu Əhlüsünnə əqidəsinin əsaslarındandır. Və Əhlüsünnə və Cəmaə müsəlman hakimə necə böyük zalim olursa olsun belə qarşı çıxmağa nə dillə, nə əllə icazəli görmür, haram görür. Belə. Ondan sonra da, qardaşlar, ən əsas məsələlərdən də biri və bəlkə sonuncusu da odur ki, müsəlmanlara qarşı və yaşadığın cəmiyyətə qarşı əxlaq. Müsəlman qardaşına qarşı əxlaq. Müsəlman o kəsdir ki, başqa müsəlmanlar onun əlindən və dilindən əziyyət görmür. Başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, müsəlmanlar bina kimidir və nə edir? Əllərini bir-birinə yəni keçirdir. Yüşəbbiqü əsabi'ahu. Əllərini bir-birinə keçirir, bina kimidir müsəlmanlar. Və müsəlmanın başqa bir hədisdə gəlir ki, müsəlmanlar cəsəd kimidir. Bir cəsəd kimidir. Əgər bir üzvü xəstələnərsə, obri üzvü də nə edir? Obri üzvləri də nə edir? Qızdırar. Yəni, yata bilməz və s. Hamısı təsirlənər. Və belə olduğu halda, sən əgər müsəlman qardaşına qarşı gözəl əxlaqla rəftar eləmirsənsə, sən bu hədislərin hamısını bir kənara atmış olursan. Və ən əsası da, birinci növbədə, cəmiyyətdə, müsəlman cəmiyyətində fəziləti olan, hörməti olan müsəlmanlara qarşı, səndən böyük müsəlmanlara qarşı, axsaqqal olan müsəlmanlara qarşı, onların bizim üzərimizdə haqqı var, qardaşlar. Böyük müsəlmanlara hamımızın üzərində haqqı var. Onlar bəlkə də çoxumuzun İslamma gəlməsinə Allahın izni ilə səbəb olub. Onların əli ilə biz, onların səbəbi ilə biz İslama gəlmişik. Sən əgər yaşlı qardaşından, əgər bir naqislik, bir xata görürsənsə, sən hər kəsdən görə bilərsən. Sən alimlərdən də xata görə bilərsən. Necə sələflər dua eləyərdilər Allaha ki, şeyximin xatasını mənə göstərmə. Sən yaşlı qardaşından gördüyün hansısa bir kiçik naqisliyi əlində bayraq alıb ona qarşı əxlaqsızlıq edə bilməzsən, bu bizim cəmaatımızın problemlərindəndir. Gəlin bunu etiraf eləyək. Lazım olan qədər biz böyük qardaşlarımıza hörmət göstərə bilmirik. Niyə görə haqlarına giririk? Niyə görə onlara qarşı əxlaqsızlıq eləyirik? Niyə görə onları cəmaatdan, məsciddən küstürüb çıxardırıq? Sonra da qalırıq başsız. Hər gələn keçən fitnəkar gəlir. Hər canavar kimi bir neçəmizi parçalayıb aparır, sonra bu günə düşürük. Peyğəmbər s.ə.v. buyurur ki, Əl-bəraka mə əkəbirikum, bərəkət sizin böyüklərinizdəndir. Biz isə böyüklərə demək istəmirəm necə rəftar edirik. Buna fikir vermək lazımdır, qardaşlar. Bugünkü sözlər burada qalmasın. Allahdan istəyirəm ki, Allah təala bugünkü sözləri birinci növbədə özümüzün, sonra da sizin hamınızın qəlbinə salsın. Daim xatırlayıb bu naqislikləri özümüzdən uzaqlaşdıraq, kənarlaşdıraq. Ondan sonra elm əhlinə qarşı olan əxlaq. Elm əhlinə qarşı olan əxlaq. Fitnələr zamanı. Fikir verin. Bu iki təbəqə ən çox zülmə, ən çox yəni pisliyə, şərə məruz qalan bu iki təbəqədir. Bir böyüklər, bir də ki elmdə böyüklər. Və bu barədə bizim olub əslində dərslərdə danışığımız. Hətta o vaxtki vaxtdan Həsənül Basridən belə, haçan ki ona gəlirlər, təklif edirlər, ərz eləyirlər, gəl çıxaq hakimə qarşı, fitnə, həccaca qarşı, o onları dəf eləyəndən sonra, razı olmayandan sonra, ondan çıxandan sonra ona yaraşmayan, onu alçaldan söz deyirlər. Bu həmişə olub, o vaxt olub, indi də var. Biz elm əhlinin
əti zəhərlidir, elm əhlinin hörmətini saxlamaq lazımdır. Hətta xata eləyən elm əhlinin belə. Yəni, elm əhlidirsə, elm tələbəsidirsə, sənə və ya başqa bir müsəlmana bir kiçik faydası olubsa, sən hətta onunla razı deyilsənsə belə, hətta ondan çəkinirsənsə belə, sən onu söymək, onun irzinə toxunmaq, onu barədə müsəlmanların arasında olmayan iftiraları atmaq, bu ən böyük zülmlərdən biridir, qardaşlar, bundan çəkinin. Bugün bəli, bugün elə tələbələr, elə elm əhli var ki, bu bəzi məsələlərdə haqqdan kənar düşüblər. Və biz onlardan sizi çəkindiririk. Lakin biz demirik ki, gedin onu söyün. Gedin onun irzinə toxunun. Gedin ona böhtan atın. Və kim də bunu əgər deyirsə sizə, ondan qaçın. O sizi əxlaqsız etmək istəyir. O sizi bayaq sadalanan fəzilətlərdən yetim qoymaq istəyir. Bu məsələlərə diqqət eləmək lazımdır. Əxlaq, ancaq hədisləri, ayələri bildin, əxlaq 2 rükət namaz deyil ki, mən gedim 2 rükət namaz qılım, artıq bunu qazandım. Əxlaq daim səninlə olan bir şeydir, sənin libasındır. Və əxlaq təkcə bir yerdə deyil, 24 saatin 1 saatında olan da deyil. Əxlaq hamıya qarşı əxlaqdır. Özün özüvə qarşı olan əxlaqdır. Müsəlman olaraq sənin əxlaqındır, qardaşlar. Və ona görə də bir daha, yəni bu böyük əzəmələ, qardaşdan Allah razı olsun ki, bu mövzunu yadımıza saldı. Bu mövzu çoxdan ehtiyacımız olan bir mövzudur. Və təkcə mənim danışmağımla, kiminsə danışmağımla bitən mövzu deyil. İnsan sözü bəzi alimlər deyirlər ki, unutmaqdandır. Onun mənası unutmaq sözündəndir, nisyan sözündəndir. Və biz onsuz da unutacaq. İndi bugün eşitdiniz, bəlkə nəsə təsirləndiniz, unutacaqsınız. Ona görə də nə etməlisiniz? Bu elm məclisləri tez-tez olmalıdır. Həmçinin, əgər imkan yoxdursa, bu qədər elm tələbəsi var, qardaşlar. Əlhamdülillah, bu qədər dərsləri var. Bu qardaşlar, Allah razı olsun, gəlirlər, zəhmət çəkirlər, o boyda yol. Gəlirlər, çəkirlər, gəlirlər, yazırlar. Bunların saytları var, kanalları var, qrupları var və s. Allaha həmd olsun ki, Allah Taala bəzi qardaşları elm əhlindən olmasalar da dəvətə kömək eləməyə müvəffəq eləyib. Və o saytlara girin, o kanallara girin, elm əhlinin xütbələrinə, dərslərinə, moizələrinə qulaq asın. Bəs insan özünü belə saxlaya bilir də. Sən heç birini eləmə, nə oxuyuruq, nə qulaq asırıq, heç birini eləmə. Sonra deyinən ki, bizim qardaşlığımız parçalanıb, biz bir-birinə düşmən olmuşuq, biz bir-birimizə salam vermirik, olacaq da. Olacaq da, sən axı yapışmamışdın möhkəm. Sən Allahın dinindən yapışmamışdın axı. Allahın ipindən yapışmamışdın. Ona görə də sürüşüb düşürsən. Aydındır. Və çox uzatmayayım, yormuşam sizi bugün. Allah Taaladan istəyirəm. Allah Taala bizim hər bir məsələdə, hər bir həyatımızın hər bir hissəsində Quran və sünnədən yapışan qullarından eləsin. Və Allah Taala bizi hər halımızda Allahdan qorxan və gözəl əxlaq sahibi olanlara etsin, olanlardan etsin. Allah Taala hamımızı bağışlasın, hamımıza rəhmət etsin. Elm tələbələri qardaşlardan da üzr istəyirəm biraz çox danışdığıma görə. Və bununla kifayətdir. Nə? Subhanaka və bihamdik, əşhadu an la ilaha illa ent.